Sağ ol uşaqlar. Bizim negatif bölməmiz bildiyiniz kimi qalmışdı. Yəni sintaksis bəhsinə aid olan negatif sentens bölməsinə aid olan qrammatik hissə ki var, hansı ki bu fayldır və sizə göndəriləsidir. Mən istəyərdim ki, əvvəlcə bu fayl üzərində sizə negatif sentensdə nələri yadda saxlamaq lazım və yazılan cümlələrin məğzi nədən ibarətdir. Bax, onları izah edeyim ki, sonra testləri siz yazanda problem yaşamayaq. Tamam. Deməli, birinci ilk cümləyə fikir veririk. Uşaqlar, ilk cümlədə nə deyir? Deyir ki, İngilis dilində cümləyə inkarlıq yaratmaq üçün yalnız inkarlıq tərkibli bir vasitədən istifadə olunur. Yəni, bir cümlədə iki inkarlıq tərkibli vasitə istifadə olunmaz. Nə deməkdir? Tutaq ki, mən deyirəm ki, mən heç nə almamışam. İngilis dilində biz bunu belə deyə bilmərik ki, I didn't buy nothing. Əgər biz belə desək, bu zaman o deməkdir ki, yəni biz bir cümlədə həm notu, həm də no-nu işlətmiş oluruq. Və qayda nədir? Bir cümlədə iki inkarlıq vasitədən istifadə olunmaz. Yəni not varsa no və ya əksinə no varsa not olmaz. Ya biz bunu bu şəkildə deməliyik. I didn't buy anything. Çünki biz bilirik ki, anything inkar cümləsində işlənir. Və ya belə deyə bilərik ki, I bought, yəni mən aldım, nothing, heç nə, yəni mən heç nə almadım. İndi amiliyə ikinci cümlə. İkinci cümlədə nə deyir? Deyir ki, ingilis dilində inkarlıq yaradan vasitələr no, not, neither və none-dır. Biz bunların hərəsini bir nümunə ilə göstərək. Məsələn, I have no idea. Və yaxud da, I do not go to school. Növbəti, I like neither of them. Və yaxud da, non işlədək, I approved none of them. Yəni, mənim elə bir ideyam yoxdur, mən məktəbə getmirəm, burada not var, burada nedir tərkibi var, mən onların heç birisini bəyənmirəm, xoşlanmıram və axırın cümlədə də yenə mən onların heç birisini bəyənmirəm. İndi fikir versək, aşağıdakı birinci cümlədə, növbəti cümlədə no haqqında məlumat verib. No inkar əvəzliyi. Of-la bağlanmır. Biz bunu əslində əvəzlik bölməsindən bilirik. Amma gəlin yenə təşrih edək. No of the books demək olmaz. Yəni, bu ifadə ingilis dilində səhv ifadədir. Və yaxud da ki, biz deyə bilmərik ki, özündən sonra artikl yazaq. Məsələn, no a book deyə bilmərik. Və yaxud da biz deyə bilmərik ki, no an apple. Və yaxud da biz deyə bilmərik ki, no the pencils. Yəni, belə ifadələr işlətmərik. Eyni zamanda any də işlətmərik. No any articles demərik. Not any articles deyərik. Deməli, no-dan sonra nə of yazılmır, nə e, nə an, nə the, nə də any. Yəni, inkar cümləni işlədən də bu əsas qanunlardan biridir. Həm sayılan, həm də sayıla bilməyən isimlə işlənə bilir. Bəli, bu düzgün ifadədir. Çünki no-dan sonra biz no book da yaza bilərik. No-dan sonra biz no books da yaza bilərik. Və yaxud da ki, no-dan sonra sayıla bilməyən isim yaza bilərik. Məsələn, no water. Deməli, bunların hər üçü düzgün ifadələrdir. Amma no-dan sonra of-un, e-nin, an-in, the-nin, an-in-in işlənməsi səhvdir. İndi davam edək növbəti cümləyə. Not inkar ədadı əsas feylə qoşula bilmir. Nə deməkdir? Yəni ki, mən deyə bilmərəm ki, I go not to school. Bu cümlədə baxın, go əsas feyildir. Biz bunun bölünə not əlavə edə bilmərik. Çünki qaydadır ki, əsas feylə not birbaşa artırıla bilməz. Bunu biz yazmaq üçün necə yazasıq? Deyəsik ki, I don't go to school.
Yəni burada do nədir? Köməkçi feildir. Və üçüncü cümlədə nə deyir? Köməkçi feillərə, yəni do, does, did, have və qoşula bilir. İndi hələ ki bura qədər do, does, did. Gəlin bura qədər bir araşdıraq görək, yəni nə demək istəyir. Məsələn deyir ki, she doesn't speak. Yəni burada does-a qoşuldu. They don't write. Burada do-ya qoşuldu. Bir də did nə yazaq? They didn't go. Burada da did-ə qoşuldu. Haha, have hissəsi burada bəzilərini çaşdıra bilər. Burada nə deyir? Deyir ki, have indiki bitmiş zaman formasında. Yəni, özündən sonra fiilin üçüncü forması gələrsə və ya özündən sonra got işlənərsə not götürə bilir. Biz bunu bilirik. Yəni, I haven't cleaned. Sən bura baxsan, görəsən ki, have böründə üçüncü hissə feili cleaned var. Bu hansı zamandır? İndiki bitmiş zamandır. Bax, indiki bitmiş tərkibində biz axı have-in özünü tərcümə eləmirik, var mənasını tərcümə eləmirik. Burada have birbaşa köməkçi feildir və ona görə də buna not artırıla bilir. Və ya özündən sonra got gələrsə. I have not got a book. Yəni, mütləq burada ya got-un, ya da üçüncü hissə feilinin gəlməsi labüddür. Sonra hansı feillərə not qoşula bilər? Will, shall, would, should. Bəli, məsələn, she will not go. Və yaxud da, we shall not join. Və s. Və modal feillərə qoşula bilər. Yəni, modal feillərdən də siz bilirsiniz ki, made, must, bunlara birbaşa qoşula bilər. Məsələn, deyərəm ki, I must speak. Və inkarda da deyəsəyəm ki, I must not speak. Və yaxud da ki, you may come. Və yaxud, you may not come. Yəni, mümkündür. İndi gəldik need-ə. Need-i biz modal feilləri çəkəndə demişik ki, need elə bir modal feildir ki, bunun həm modal feil variantı var, həm də əsas feil variantı var. Və deyə də oynan eyni xarakterdir. Buna görə də biz təkcə need üstündə gəlin izah edək. Məsələn, iki dənə cümlə yazırıq. I need go. Bir də yazırıq. I need to go. Hadi birini də əlavə edək. I need a pen. I need go cümləsində aşağılar. Need-dən sonra. Əgər sən go-nun qabağında to görmürsənsə, bu demək ki, iki feil yan-yana gəlir. Bu zaman bu iki feil də eyni hüquqlu feil ola bilməz. O zaman go əsas feildir, need modal feildir. Və biz onda bunun inkarını belə yaradasıyıq. I needn't go. İndi I need to go cümləsinə baxaq. Burada baxırsan ki, need-dən sonra to gəlib. Deməli, bu feilin təsriflənməyən formasıdır. Yəni, məstərdir. Bu cümləndə əsas feili o zaman need olur. Və need özü ilə inkarlıq buradakı kimi yarada bilmir. Onda belə yaradır. I don't need to go. Və eləcə də bu, axırıncı cümləyə də aiddir. Çünki burada da fikir versəz, cümlədə need-dən başqa feil yoxdur. Deməli, bu cümlənin əsas feilidir, modal deyil. Ona görə də biz buna deyəsik, I do not need a pen. Deməli, nə oldu? Need əgər özündən sonra birbaşa feil götürürsə, bu zaman need burada modal feildir. Yox, əgər to-lu feil götürürsə və ya isim, əvəzlik, başqa nitki səs götürürsə, feildən başqa. Bu zaman biz onun köməkçi feil vasitəsilə sual və inkarını yaradasıyıq. Və indi biz bu mötərizənin içərisində oxuyuruq. Nə deyir? Deyir ki, özündən sonra isim və ya to hissəcikli feil gəlməzsə qoşulur. Yəni, baxın, biz burada dedik, to gəlirsə və yaxud da isim gəlirsə, bu zaman need-ə not qoşulmadı. Amma əsas feil gələndə need-ə not qoşa bilirik. Sonra, to be formaları, yəni am, is, are və yaxud da keçmişi, was, were, biz bilirik ki, bunlar ümumiyyətlə not hissəciyi artırılaraq yaradıla bilir. Bu, bizim 5-ci sinifimizin ilkin proqramında hətta var idi. Yəni, deyə bilərik ki, she is not a doctor. Və yaxud da deyə bilərik ki, I wasn't at school və s. Sonra arxasını oxuyaq. Sayılabilən tək isimlə işlənərsə, not an.
sayılabilmeyen veya sayılabilen cem isimle işlenirse not any'den istifadə olunur. Yəni hindicəliyin sayılabilen tək isim yazaq. Məsələn deyirik ki, I have not got a pen. I have not got a pen. Baxın, notdan sonra gələn bu penin qabağında e yazılmalıdır. Çünki bu sayıla biləndir. Və yaxud da başqa tam yan yana düşəsi bir cümlə yazaq. There is not a pen. İndi gəlin ənlə də yazaq. There is not an egg. Və yaxud da sayıla bilməyən isimlə yazaq. There is not any milk. Deməli, sayıla bilən tək isim olanda e-dən ya ən-dən, sayıla bilməyən isim olanda any-dən istifadə edəcək. Və ya sayıla bilən cəm də olanda any-dən istifadə olunur. There are not any dogs. Yəni, burada dog sayıla bilən cəm isimdir və ona görə də qarşısında any işlənir. Çəkək görək, sonra nə deyir? Neither.